Avqustun 9-da gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən xəbərə görə, Bakıda və Absalon yarımadasında hava şəraitinin dəyişən buludlu, əsasən yağmursuz olacağı gözlənilir. Mülayim şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 23-28 dərəcə isti, gündüz 32-37 dərəcə istil olacaq. Azərbaycan rayonlarında əsasən yağmursuz hava gözlənir. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Nüvaim şək küləyəsəcək. Havanın temperaturu gecə 20-25 dərəcəsidir, gündüz 30-30 dərəcə istidir. Dağlarda gecə 12-17 dərəcəsidir, gündüz 18-23 dərəcə isti olacaq.